beğenme ilanı. Fahiş edirəm. Bunu verəsiniz, bunu vurasınız. Bunu tez vurun, görün nə qədər vura bilirik. Tez-tez vuraq, xahiş edirəm. Tez-tez vuraq, başlayaq biz əsas məsələmizə, dostlar. Çox ciddi məsələdir. Sərxan bəy yazır ki, mənə şapalaq zad dəyməyib, kişi türmədə olub, kimyadan respublika üzrə olimpiyada ikincisi olmuşam. Diplomu türməyə apardım. Mən istisnalar demirəm, Sərxan bəy. Göz bəyək dedim, ax, istisnalar. Araz Əskərov, Vüqar bəy, necəsiniz? Kefal, Vüsal verilişdə olacaqmı? Vüsal artıq verilişdədir. İndi başlayırıq. Bəyənməni və paylaşmanı unutmayın. Dostlar, Vüqar bəy, salam. Atam da, anam da müəllim olublar. Yazımı pis yazanda atam əlimə vururdu. Bunu İradə Quliyeva yazır. Bərbala Şorsatansk yazır ki, Vüqar bəy, mən də öz nənəmi ana deyirdim. Sevda Rəhimova, amin, mənim anam. Qaynatam, iki qaynım, bir baldızım müəllim olub. Dünyasını dəyişənlərə Allahdan rəhmət. Bəli, Allah qəni-qəni rəhmət elər. Həqiqətən də o vaxtın müəllimləri və müəllimələri tamam fərqli idi. Tam fərqli idi. Sonralar biz məktəbi qutarana yaxın baxdıq ki, gənc müəllimlər gəliblər. Bunlar gəlib şagirdlərdən siqaret istəyirdilər. Yuxarı siniflərdən siqaret. Siqaretin var və bir dənəsini çəkim. Yəni, hörmət, izzət götürüldü, amma o vaxtlar bir çoxları da deyir ki, bunu biz elə bilirdik, müəllimlər çörək yemir ki, tuvalətə getmirlər onlar. Yəni, bu cürüdür. Müəllimə də hörmət var idi. Kənddə müəllim kim görürdüsə, onlara hörmət edir. Amma bu günlərin çox təəssüf ki, müəllimlərimiz dediyim ki, uşaqdan siqaret alır, öz övladı ilə oturur, araq içir, toyda gəlir, restoranda öz şagirdi ilə, tələbəsi ilə oturur, üz-üzə rumka-rumkuya vurur. Və sonra da ondan hörmət gözləyir. Elə şey ola bilməz. Ümidəli bəy, bizim Cəllabat rayonunda Nizami Gəncəv adına bir nömrəli məktəbin ayaq yoluna yaxın getmək mümkün deyil. Rayonun mərkəzində hamı da bilir. Oranın şəkili, videosunu çəkin, atın mənə, mən buradan verəcəm onu. Bəy, Allah rəhmət etsin rəhmətə gedənlərimizə. Bütün bacı qardaşım, atam müəllim olublar, üst bacım, iki qardaşım və mən. Hamımız müəllim olmuşum. Çox gözəl. Dostlar, 250 bəyənmə. Bundan sonra qoşulanların hamısına xahiş edirəm, bəyənmə işarəsini vursunlar. Mən indi Vüsal, səni Vüsal çağırırım, yoxsa Rustan çağırırım. Bax, orada mən Vüsal deyim. Vüsal Məmmədov bizim kəhçidir. Həm də qohumumuzdur. Mən sırağa gün bilmişəm bu məsələni. Sizə dedim axı. Deməli, Azərbaycan mətbuatında belə bir informasiya getdi. 3 milyon vergiyə borcu olan İş adamına stop qoyuldu. Düzdür mü? Bu başlığı altında getdi. Açığı qaldım məhətdəl. Başa düşmədim. Oxumadım da, üstdən baxdım, gördüm, dedim, yəqin hansısa bir iş adamıdır, vericidir. Sonra getdim hüzur yerində. Uşaqlar mənə dedilər ki, bəs Vüsalla bağlı sizin saytda material gedibdir. Bütün saytlarda getmişdi. Dedim, nə məsələdir? Vüsal kimdir? Dedilər ki, bəs Allah atasına rəhmət eləsin, Məmməddir. Biz onu Məhəmməd kimi tanıyırıq. Məhəmmədin oğluysa. Dedim, o hara, milyonlar hara, 3 milyon vergiyə borcu varsa, bu suvarşıq işləyir axı. Bu necə milyoner olub? Havaq milyoner olubdur, bunu heç kəs bilmir. Nəsə, dəvət elədim Vüsalı redaksiyamıza. Dünən gəldi, otduq, deməli, əməlli başlı bir söhbət elədik. Oradan mən Vüsalı göndərdim vergiyə. Ki, şirkətlərin adını çıxarsın, borçlarını çıxarsın və Vüsal ki, vericidən borcu çıxardanda bəlli oldu ki, Vüsalın borcu vericiyə 2.939.000 yox, yəni 3 milyon yox, əlavə 4.507.000-də başqa bir verici borcu. Yəni, ümumilikdə təxminən 6.500.000-ə qədər bu adamın verici borcu var. Özdə suvaşıq işləyir. Günə 15 manat, 20 manat, nə bilim. Nə düşdü da indi? Klient düşdü, evində oturub. Kətdə yaşayır, Ramana qəsəbəsində yaşayır. Düşdü, gedir onun bunun işini görür. 100 manat, 200 manat, 300 manat, nədə fərq eləməz. Alır bunu, qoyur. Baş prokuror haradadır. İndi Vüsalın özündən dinləyəcək, dostlar.
bu vergi borcu necə yaranıb və bu günlərində visalı göndərmişəm notariusa, notariusdan gedib çıxartdırmışıq visaldan alınan etibarnaməni, etibarnamənin hamısını sizə oxuyacağım dostlar, görün nələrlə məşğul olublar bunlar. Çox böyük bir çetədən söhbət gedir, tək visaldan getmir söhbət, burada visallar var. Və bunu, bu işin içərisində də belə deyək, dövlət qurumlarının əməkdaşları da var. İnşallah ki, indi misalla biz bu məsələni yavaş-yavaş çözməyə başlayacaq. Misal, birinci özünü təqdim elə. Adın, familiyan, ata adın, harada anadan olubsan, harada doğulubsan, harada içdin, bunlar de. Başlayıb sonra yavaş-yavaş necə oldu, səndən tanış oldular, harada gəldilər, gördülər, sənən hansı təşriflər elədilər, sonra səni hara apardılar. Nə, şirin saatı, yəni sərbəst ol, narahat ol. Elə bir ikimiz mənim otağımda oturmuşuq, söhbət edirik. Buyur. Anlamışam, 1980-ci ildə 2006-2007-də Bakıya gəlmişik. 2006-2007-ci ildə də Bakıya köçdük. Gəlmişik. Hansı o arqada işləyirdim, Ramanda, Zabratda, orada, burada işləyirdim. Yəni, harada gəldi, o arqada işləyirdim. Sizin elə baba məsləhidir də? Bəli, bəli. Hamımız da o sahə. Rəmək anamdan başqa hamımız suvaşıq idi. Hamısı suvaşıq idi dəşilən, ha. Yəni, bir Naxçıvanlı var, dedə, bırax bu suvarkanını, sənə bir iş düzəldim, get, ayda 1500 sal alasın. Kimdir Naxçıvanlı? Şəhər rayonlandı, indi də onun adını deyəndə, o da mənim günündədir, o da elə ilişib qalıb orada. O da ilişib qalıb orada? Hə, o da oradadır. Yəni, onu da alladım, sənin kimi təliyyə çarpıb. Hə, təliyyə çarpıb, bu da... Hər yox, artıq, zətən bu iş açılandan sonra hamısını bir-bir çağıracaqlar. Hüquq mühafizə orqanları, mən buradan həm Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevə, Daxil İşlər Naziri Vilayət Eyvazova, Baş Prokuror Kamran Əliyevə, eləcə də İqtisadiyyat Naziri Mikail Cabbarova, yəni Vergilər Nazirinə müraciət edirəm, çünki bu dörd qurum böyük bir şəbəkənin üstündə açmağa çalışmalıdırlar. Hansı açacaqsa onun bizim üçün fərqi yoxdur. Ona görə mən bütün qurumların şəkillərini, rəhbərlərin şəkillərini qoymuşam bura ki, əslində, bəzən görsən, məndən inciyilə deyirlər ki, bizim qurumların rəhbərin şəkili sən orada niyə qoysan, nə məqsədlə qoysan, amma qoymaqda məqsədim odur ki, məsələn, kənardan adamları görəndə deyirlər ki, orada söhbət ya DTK-dan gedir, ya polisdən gedir, ya prokurordan, ya İqtisadiyyat Nazirliyindən gedir. Ona görə hər kəsən orada şəkil olduğunu baxırlar və bilirlər söhbətin nədən getdiyini. Çünki onların elə bir vaxtı olmuş ki, otursunlar, nazirin vaxtı var, oturur, mən görüm Vüqar Topuq oğlu nə deyir orada. Amma onların əməkdaşları şəkilləri görən kimi bir-birinə ötürürlər, ötürən kimi də avtomatik nə olur, məlumat gedir, rəhbərliyə çatır və tədbir görülür. Bu baxımdan ona görə mən bu şəkilləri orada yerləşdirəm. Buyur, Musa. Demək, Naxçıvanlı gəldi. İş düzəldim, Şəhrivdandı, Naxçıvanlı Şəhrivdandı. İş düzəldim, sənə 1000 maaş, 1500 maaş, maaş əlin cibində, yəni aparacaq ilə bir kiş saat işləyəsin, pul olasın. Nəyəsə, apardım ana, bu Elşən deyilənlən, İlkin deyilən şəxsin yanına. Elşən və İlkin? Vəli. Onların yanı getdim ora, mən də indi belə, yəni açıqda, yəni narkotik qəbul edirdim. Mənə gündəli 1000 manat, 20 manat, 30 manat lazım olur da gündəli. Getdim, baxdım ki, orada mən 2000 adamdan hamısı narkotik eləyənlərdir yaşıb ora. Neçə nəfərdir getdin orada gördün? 10-dan var, 15 nəfər var, daha yığışmışdı ora. Yəni, hamı ehtiyac, narkomanı ehtiyac lazımdır, gündəli pul lazımdır. Pulda ehtiyacı var, bəli. O da getdik, orada mənim kimlərdir hamısı yığışıb ora. Yəni, eləməyən orada İlkinin Elşanıdır. İlkin qılavarı idi, yəni... Baxdıları? Hə, məni Elşan aparıb ona görsət, minlə qədər Elşana pul verməyəcidir. Bir də Elşanı bir təhsil edəcəyəm, necə damıdır? Nə maşını vardı mı, evi vardı mı, vidifoso mu? Var, evi, maşını da var, evi də var. 440 BMW-si var. Bir dəqiqə. Neçə 440 BMW, cifti yoxsa balaca maşındır? Balaca. 540, 540 BMW-si vardı. 540 BMW. 103. Xırda maşın. Nələridir da? Hə, bəli. 800-800-də Infinity vardı. Axırıq da almışdı. 103 nədir bəs? O da xarici maşın, bilmiyorum, xırda maşın. Bir də Infinity-si vardı. Bəli. O da neçə idi? 800-800, ax. Infiniti? Bəli. Aha, demək bir dənə BMW, bir dənə Infiniti, bir dənə 103 nömrəli, başqa bir cip idi. Hə, cip idi. Aha.
Onu önünde ayda bana 20 manat, şey, haftada 20 manat, 30 manat, 40 manat, ayda olsun da 300 manat pul gönderirdi kartına. Yani böyle... Sen apardılar orada. Çetin gördün 15 nefer orada durursuz. Ha 15 nefer orada yani. Sana ne taşlı fedadılar? Bana dedi ki sana ayda 400 manat pul verildi, senin adından telefon getireceği. Bir tane ayda telefon getireceği, her sana 400 manat vereceği. O da hiç 400 manat da vermediler. Ela ayda sen ne adı o telefon getirdiği xaricdan ne telefonu dediler ne telefonu yoksa dedi yok öyle bir telefon getirdiği ya diye yani bir telefon satışıyla meşguluyum satışıyla meşguluyum valla sen şahsiyet vasıka ver yoksa ne diyor yok şahsiyet vasıka mı aldı bir iki üç tane sanat attı ortaya dedi bunlara kol saydı bana da okumam yoktu da dedim aç saçım da sen bu latınca bilmiyorsun da yok bilmiyorum latınca ne okuyabilirim ne yazabilirim ancak otomay tabi o kiril alfasından bilir valla Kol çaydım çıktım gittim. Hemen günü kol çaydım bana çıkarttı 150 manat pul verdi. Dedi git her ay sana 400 manat pul carasını götürürsün burada. Sen de sevindin. Adım onu dedim de onu anı taş atın pul da ticatı verecek. Böyle yavaş. Bir açmadın ki mesela bu bana şahsiyet vesikamı aparsa bu bana ne de şey verecek pulu ne de Allah benim adından kazandı. Ah, sen, bu vericiyi, mericiyi, yani böyle şeyler fişleşmedin nasıl? Yok, ben biriniz adım, ben vericiyim. Bu ne yaptığında, ben vesikamla al vereceğim, ben 400 lira. Yok, bir ne yapıp fişleşmeyeceğim, ayda bizim adımıza bir telefon getirirse, mesela diye 2000'e 3000'e getirirse, 1500 muhatın, 1000 muhat kazanırsa 500 muhatı bana verir, 500 muhatı özünde kalır. Hayır, ben fişleşmedim, o da verici fişleşmedim. Aha. Ya bir müddet getirdim, 2 yıldı. Farklı, 2 yıldı, 2022'den. Onu... Apardı içinizde ahırı mı? 22'nin evvelleriydi yoksa? Yok ortalar. Ortalar yani onu cadde tahminen il yarımdı onda. Ha il yarımdı. İl yarımdı. Bu ahırında da bu verici şeyin man apardı Elşan manı koştu bir öz adamlarıydı. Koştu onları apardım Hasan Hilmat'a Aziz Bey orada senet vermeye. Çoroğlu metrosu yaklaşı Hasan Hilmat'a. Hasan Hilmat'a orada şey verim senet vermeye. Orada Elşan bir numara vermişti ama man aparılma ki. Bu numaranı da atarsın senetin üstünden ha. Yani alaka saklayan da Elşan'la saklasın. Bu il yarım müddetine bir dakika. Bu il yarım müddetinde ancak sen öyle aylık verirdiler. Yoksa öyle her de haftada yani bir 20 masat verirdiler geri. Yoksa ayda öyle cami 300-400 miktarı ya öyle verirdi. Ay olurdu ki 200 muat verirdi. Yani bütün 200 muat bana bir daha verilip. Yani ayın içerisinde kalanı haftada yani 30 manat, 50 manat. 30 manat, kartı yoksa getirip nakdı verir. Kartı, kartı evet dedi. Yani nakdı mağfı verilir mi? Bir, ha, kartı atırdı, sen de karttan gelip... Kartı atırdı, kartı mağını verdi. Yani yoldan geçen kimi kartı vardıysa atırdım ona, o hali atırdı. Yani o kartım olmuyor mu? Ha, başkalarının kartı. Ha, attı. Yani böyle öz kartım da olmuyor. Sen oradaki adamları tanıdın, hep onlarla alaka yaratabildin, 15 adam ki vardı. Ha, sonra yarattı. Sonra galiba iş adamları adı altında yıkılmış daha orada. Ha, yerde gördüm ki orada, hamısı da mağın kimin gündelik 20 muhata ihtiyacı olanlardı. Yani burada, onun bir batısı nerede vardı, polis idi. Bu hemen yani oraya gelecek, oraya gelecek. Polise geldi. Tamam. Ben gördüm ki orada ihtiyacı olanlardı. İndi bakıyorum ki. Yani kimin narkotik ihtiyacı var? Vardı orada. Çünkü bunlar demeli gazeten o adamları seçildiler ki onların ihtiyacı var. Bari. Orada ben görmedim narkotik eylemeyen var. Hamısı eyleyenler. Hamısı narkotik kabul eyleyenler. Bari. Onları gazeten seçildiler. Seçildiler ihtiyacı var. Mecbur gelip olacak. Mecbur. Sonra da onları hapte ilettirirler değil mi? Artık bu havan için yetişip kurtarandan sonra, borcu kurtarandan sonra bir yoldan narkotik yönü gönderle hitabı içiyor. Dururlar mesela bu ne? Narkotik yönü gitti, verici de üstünde. Vericisi de üstünde. Ha, sen nereden bildin bunu? Nece oldu ki sen açtın bu işin üstünü ki? Ben senin bu kadar gördüm ki benim yanımda hemen Arafa'da orada. Bunların hamısının 3 tane, 4 tane şirket. Üstünde adları vardı. Bunlar sohbet edildiler. Bunların hamısı o şirketle tutulmadı, narkotikle tutuldu. Narkotikle tutuldular hemen adamlar. Hemen adamlar. Böyle üçünde de... Herkesin de üstünde milyonlarla... Milyonlarla, 4 şirket, 5 şirket, 6 şirket olanlardı. Bunlar şirketle tutulmadı, narkotikle tutuldu. Ben karşı edeyim, büyük mağdur olan rehberlerine... Bu mesele çok ciddi meseledir. Tesadüfen ki, 15 adamdı. Tek Vüsal'ın üstünde 7 milyon vergi borcu var. 7 milyon. Bana bayağı dediler ki burada verici organların, əməkdaşlarının əl ola bilməz. Ama ben inanmıram. Niye inanmıram dostlar? İki şirkətdir Cəmi Vüsalın adına, elə mi? Vəla. İki dənə şirkətdir. Şirkətin birinin adı RV
yol, inşaat, MMC. Ticari de neydi olsun adı? Prestige idi, neydi onun adı? Enerji. Enerji MMC. İki şirketin adına 7 milyon borç yığılıb. Vergi qurumları hara baxır? Bu kadar borcun yığılmasına necə göz yumurlar? Bu yığılan borç il yarıma yığılan borçdur. Əvvəla bu adamlar müəyyənləşdirilməlidir. Hansı ticarətlə məşğul olurlar? İndi mən Vüsaldan alınan etibarnaməni oxuyacağım. Görün etibarnamədə nələr yazıblar bunlar. Elə bir sahə yoxdur ki, onun adı burada olmasın. Oxuyacağım onda. Buyur, danış. Deməli, gəldim bir günlərim, səni çağırdı ki, gəl vericiyə. Hasan xidmətə. Bu Hasan xidmət nömrəmi də buraxmasaydım, gənə bilməyəcəydim. Bu həman burada əzbərdə, vericilərdə, sənət verəndə, Hasan xidmətdə. Hasan xidmətdə. Burada Elşan bir nömrə vermişdi ki, həman mənə aparana. Onu verərsən də vericilərdə orada sənətdən üstündə. Nə də olsa bu çıxdı işə öz nömrəmi verdim. Öz nömrəmi verdim. Həman o qıza... Kızı bunun nömrəsini vermədim, öz nömrəmi verdim. Bugün 30 gün idi, bu 2 ayından kapı, 3 ayından. Sen geldi, sen gelirler, ne kadar sen vericilere gelersen, aldım aldım. Vericiler de burada, az boy orada. Aha. Onun kabulüne gitmedim, ondan sonra bir kız hanım vardı, onun kabulüne gittim, vericilere. Bana kabul ediyordular. Dedim ki, yani bunların bana hiçbirinden haberim yoktu da, yani bu... Sen niye çağırdılar oraya? Çağırdılar ki, bir borcum vardı vericiye. 2 milyon 250 mindi. 2 milyon 250 milyon. Borcum vardı. Gittim oraya, onlara izahat yazdım. Haberim yoktu. Bıraktılar bana. Bıraktılar. Dediler, git lazım oldu. Sen bir de sen gelirdi ki alarsan. Üstüne köyle çeşitli yana itirip aktaran yoktu. Bana nizamlı polis idarasına zengi aldılar. Aha. Dediler ki, senin ameliyatçı Tural Mallım'dı. Aha. Sen zahmetimizi bırakalım. Alsın saat 4'te. Durdum gittim. Gittim İran polisine. Vallahi gittim oraya kabul ediyorlar. Ben girdim içeri bir 6-7 var polis iştirasıydı. Reis de oradaydı hamısı. Bana baktılar dediler ki sen de yoktu. Sen bu işi adamı dersin. Ben yani verici bu üstü o yazılan şeydi. Sen hiçbir şey yoktu burada. Nasıl izahat verdim orada. İzahat verdin. Ha, 2000 bana aparıp 5. gün izahat verdim. 1. gün hemen bir Elşan apardılar oraya. Aha. Elşan'ı çağırdılar oraya. Demeli... Elşan'ın izahatı verdim. Elşan'ın izahatına sen Elşan'ın adını yazdın öyle mi? Valla yazdım. Sen İlçin'in de adını vermiştin. Valla onu da vermiştim. İlçin ne adamdı? İlçin Rus tipli bir adamdı, onu bir daha gördüm. İşe taza mahallece işe aparan vakti o müdürümüzdü. Çıksa göre benimle tanış ola. Ofisiz adı vardı onun? Ofisi dedim bir maşından düştüğün hem canına göre aslında bir üç tane de o müştehiyarından akıranlar zaten hem hala bir tipte geldi. Muhafize ile geldi. Sakallı, sakallı bir topa sakallı sarışın bir Rus tipli bir adamdı. Sonra yani da, Rus tipli diyenler Rus okşuyor da sarıdı da. Hayır bir danışırdı da Rus dilliydi. Da Rus dilli danışırdı. Hem de Rus dilli. Rus dilli danışırdı. Sonra da onu görmedim bana. Onu bir dakika telefonda zencelerdim ki benim başımı oynasın. Kayıttım bana dedi bana zenceleme. Elşan'a zencele. Sana ben yatmamışım ki işe. Ben bu ilçin dedi. İlçine zenceledim. Ha valla. İlkinin... Onların telefon nömrəsini sen polisdə yazdın ərzəndə. İlkininkini de, İlkinin de. Yazdım önce ilkinin telefonunu. Yani bu nömrəyə zeyləmin. Yani... Nömrə təyin olunmuyor. Təyin olunmuyor. Bana öyle bir şey. Nömrəni bağlattırıb. Bağlattırıb. Ancak Elşan nömrəsini verdim. Elşan nömrəsini verdin. Verdim. Elşan'ı çağırdılar. Birinci gün. Elşan çağırdılar polisə. Hani Elşan çağırdılar. Cinayetkarın başı Elşan'dı. Elşan çağırdılar. Elşan bir saatten sonra oradan çıktı. Hele ne kadar çıktı mı? Sonra ben, o bir tane de oğlan vardı bizimle aynı vaziyette olan. Dedi ki Elşan ne vakit çağırırlar. Elşan 50 bin, 100 bin. Böyle de 500 bine kadar pul verip çıkıp bölmelerden. Ona hara çıkıp tutupsa çıkıp. Ne de çıkıp bas oradan? Pulun verir, çıkardır onu? Pulun verir çıkır da. Kim çıkardır? Bayağı dedin ki onun batsın yoldaşı. Batsın yoldaşı var polis. Polisli yani o polisle, ben böyle bakınca polisle o idare edilir her şeyi. Batsın yoldaşı poliste işte, hangi iş değil, bilmiyorsan? Bilmiyorum. Hansı rolünde işlediğini de bilmiyorsan? Yok. Yani bir iki üç daha görmüşsem, demişim bu şimdi de bir parça batsınlardı, polisti yanında. Yok, biri başı mesela serjant ola,
Bir yok, biraz nasıl öldürmüşüm. Yok, polis öldürmüş. Formada görmüşsem, bizim kimi ceyini, tabii. Ha, bağlı. Aha. Ama polis de, o onun yedinasıydı ya. Hele... Batısın yoldaşıydı. Ha, batısın yoldaşıydı. Yani bu... Hala düşün, ocağı hilası buldu. Yani bu pul, yani ortalıkta onlarda da. Yani bu kutu 150 bin de verip, 500 bin de verip, 700 bin de verip. Yani orada uşaklar, mahalle çocuğu olanlar danışacağı falan vakti yaşayan apartlar 700 bin verdi de çıktı. Yani bu 700 binler, yani bu hemen bu 700 milyonların içinde olan 700 binler de bunlar da verişi çıkır da. Mesela yaşayanlar var ya 700 bin, mahalle çocuğu adam olsa 700 bin var ya onu verir çıkır. Mesela burada bir nefer de adam var, sen o ehtibarname verdiğin adam. Kural. Şey Süleyman. Süleyman. Ha o da o. Öyle şeyin... İşin aparandı Elşan'ın. Musayev Süleyman Sultanoğlu. Bəli. Çatdırın bu diqqətinizdə, hörmətli hüquq-mühafizə orqanları rəhbərləri. Musayev Süleyman Sultanoğlu. Xaçmaz rayonu, köhnə Xaçmaz kəndi. Deməli, 1022-02-1985-ci il təvəllüdlüdür. 22-02-1985 təvəllüdlüdür. Sən bu adamı tanıyırsan? Bu Süleyman, bu Musa Süleyman yani təzə çıxıb. Şey, Şüvalandan türmədən çıxdı, təzə bir ayda çıxıb. Şüvalandan türmədən, Şüvaland şeydi, izoliyat oldu. Yox, türmədən 3 aylıq da oradaydı. Oradaydı. Bu da, bunun da adında bir 8-9 tane şirkət var. Bu narkotikini tutuldu getdi. Aha. Bu ödülü narkotu yani verici tutmadı bunu. Nasıl verici şeyine tutulmadı. Yani yetişen ama... Tutulanların hamısını narkotikle tutuldu. Ha, yetişen ama zalp bu gitti narkotikle tutuldu. 3 aydan sonra çıktı. Çıktı, indi bu devrede Elşan yanındadır. 3 aydan narkotikle gittiyse 3 aydan sonra nerede çıktı? Bunun ödülü çıkarttılar da. Elşan bunu çıkarttı. Garibe değil. Bunun verdiği mahkemeyle çıkarttı. Vali. Hansı da bilmedin, hansı da ön mahkemesine vermişler onu? Yok, bilmiyorum. Bilmadım ancak yani ne zaman pulunun bu da çıkan anamızı pul verir çıkırdı. İndiye de kim açıp ötürdü. Süleyman'ı demeli tutmuşlar değil mi? Valla. Tutmuşlar 3 aydır şu alanındaydı. Ha bu Süleyman işe aparan adamdı. Sen bunu i̇şte, bu anlama verirsen. Vermişim. Onu o vakti vermiştim yani 2-1 yılından da bak. Ha. 2025. yıla kadar da vakti var özellikle. Ha vermiştim. Ancak bu tutulmuştu bir ayda çıkıp. Yani 3 aydır şu alanındaydı. Taza çıkıp bir ayda çıkıp. Gene bu Elşan işini aparanların biri de budur. Elşan işini aparan budur. Ha. Ne işine meşgul olabilmişsin lan onlar? Onun işleri budur. Tamam. Mahallenin çünkü... Yok bunlar hansı ticaretle meşgul olurlar ki bu kadar pul yok kazanabilirler. Yani bir, bu 7 milyon tek senin adında varsa 15 nefes alır. Böyle çocuğu 100 milyonlarla vereceği borcu olur. Bu onların vereceği borcu var. Yani dostlar bu çok ciddi mesele. Ben buradan bir daha seslenen büyük mağdur organların rehberlerine. Burada söhbət 100 milyonlardan gelir. Eğer bir Vüsal Məmmədoğlu adına 7 milyona yakın varsa bu 15'e vuranda görün hala gelirse 105 milyon edilir. Tək verici. Bunların dövriyası görün hala gelir. Burası. Geri çıxır artık ne bileyim 1 milyarda da 200-300 milyon 500 milyon ne bileyim bir çok garibə bir şey yaranır ya ortada. Milyarla dövriye var ya burada. Bunlar ne dövriyası edilir? Ne ticaretle meşguldurlar? Hansı işle meşgul oldular? Hiç haberin olmadı da sen? Yok, yakın ömürleri ancak telefonla. Ayşe'ne dedim, Ayşe'm bana verici gelip üstüme bu boyda deyit arıkma çıkartacağım salacım ailesinin adına. An, sen batbak eləmişsin, çıkartıp salacım ailesini batbak eləyeceksin. Yani bunlar eller, yani hiç başka şirket de yoktu ortalıkta. Bunlar bu sanatları kimlerle alınan, düzeltirler, kimlerle işleyirlerse onda verici bilər, verici bundan atkaşa tanıyır. Ben... Sonra kimleri tutukla bilmirsən? Adlardan bildiğin ad var, yoxdan en adı sahin bilirsən neçə nəfəri tutublar narkotiklər? Var, tutulanlar var, çıxanlar var, öz adamlar yaxınca tez bazar çıxardırlar, hər məhkəmədə çıxardırlar, çıxartmadırlar da soroka gedib, hansısa türmədədirlər. Yani... Bilinmirdi, onlardan xəbərim yoxdur. Yox, xəbərim yoxdur. Sonra mən Elşan'a bu axır baxırdı, dedi, Elşan... Yox, sən geldin vericiye, səni çağırdılar, vericidə dedin ki, mənim borcum yoxdur, izahatı yazdı, sonra getdin polisə. Polise. Sonra polisten çağırdılar bana. Sonra polisten çağırdılar sen. Evet, polisten çağırdılar. Turabatında ameliyatçıydı. Yok, sağ olsun. Yani orada nasıl indikten ben izahatımı aldılar, ötürdüler. Yani onlar da bildiler ki anne bir şey yoktu. Aha. Sonra Elşan'ı çağırdılar. Elşan, yani orada bir tane
Dediler ki Elşan biri Elşan tanıdı. Elşan yani orada şu işte benden kabak da başı kimse. Ne bilsin tanıdı? Sen o Elşan'ın yani, bir yerde olmuyorsa. Orada ameliyatçı bana dedi ki 103 numaralı maşındı Elşan dedim ha. Ya o benden kabak dedi. Ya o tanıyordu şimdi benden kabak dedi de o. Aha maşının numarasına kadar. Ha dedi dedi bağlı oldu. Söyledi izahatını aldı çattı yola saldı Elşan dedi hoş git. Çıkandan sonra Elşan davet olundu polise, oradan da çıktı. Avrunda çıktı. Senden alaka sağlayıp sana tehdit eledin mi ki? Abi bana dedi ki sen gelip... Sen böyle eliyipsen, bana satıpsan, böyle eliyipsen, böyle eliyipsen... Yo, satsın diyende onun... Yakına gelmedi, o bana diyemezdi satan. O çünkü... Benim başıma işte yatıran hamısı Eşan'dı. Yani... Kur'an'a anlatır, söyleştirir, arvad, uşak, dede, ana hamısı... Bakıyorum ki yani yalan damısı. Bu Eşan gitti. Oradan çıkanla birinci gün bana dedi ki Vüsal, ben nece izahat verip sen? Dedim ben neyle maliyem izahat verirdim ama sen ama 2-3 milyon, hala bu 4 milyon dünen bilmiş idi. Bilmiş hala bu 3 milyonu. Tamam 3 milyon ne vereceğim? Ben verici tanıyacağım. Vericiden söylesin, ben verici çağırır. Ben işi yoluna koyardıydım. Dedim ne kadar koyardıydım? Ben 3 milyonlu sen ne kadar koyacağım? 300 muhattar, 3 milyon muhattar. Aha. Ne dedi bu? Ha, o günden hiçbir şeydi. Anla telefonumu açırdı, çat telefonun reyliği. Yani kaçır Hüce Taman'da. Görür ki de Hüce Taman'ı bilirim, verici bana aktarır. Hüce Taman'dan kaçır. Yani yakın düşmür. Anla telefonumu açırır. Açımda da ölürüm, apres olmuşam, namlı olmuşam, namlı boş boş şeyler danışır. Dostlar, ben şimdi temalı Vüsal Mehmetov'un Musa Süleyman'a verdiği İtibarnamanı okuyacağım. Bakın gören hayatınızda hiçsiz. Her birimiz zaman zaman itibarnamadan istifade edilmişiz. Bakın gören hayatınızda siz böyle itibarnama görürsünüz mü? Çok maraklı itibarnama. İtibarnamanın mezmunu. Selahiyetli numayende olarak İqtisadiyyat Nazirliyi yanında, Dövlət Vergi Xidmətində, Vergilər Departamentində, Notariat Ofisdə, Dövlət Sosial Müdafiə Fondunda, Fövqəladə Hallar Nazirliyində. Mən bunu niyə oxuyuram, dostlar? Bunu niyə oxuyuram? Bu qədər ki, müəssisələrin adını çəkib ara. Görünür, bu çətənin, bu təşkilatdan hamısından iş birliyi var. Əksin halda bu fövqələdən də nə alıb eləcək o? DSP ile oranla buranla ne alıp edeceği var? Eğer bu təşkilatların adları çekilirse, bu nazirliklerin adları çekilirse, çetenle onların içerisinde işleyen elbir olan adamlar var. Çünkü herkes buradan pay almasa, çete çok rahat şekilde böyle faaliyet gösterebilmez. Yani bunu da evvelceden deyim. Sabahlarım hüquq mühafizə orqanları demezsin ki, burada cinayet vakti yoktu. Gömrük komitesinde, Gömrük idarəsinin bütün orqanlarında, kargoda, Azər dəmir yol keçəcədə, əmlak yanında resti xidmətinin ərazi idarəsində, fikir verin, ha dostlar, asan xidmət mərkəzində, notariat ofisində nümayəndəm olmağı, Azərbaycan Respublikası ərazisində yerləşən Narmabol, Azasel'də, Narmabol'də, Baksel'də məni təmsil etməyi, adıma olan bütün nömrələrdən istifadə etməyi, təkrarını çıxartmağı, nömrədən çıxarış etməyi, həmin nömrəni öz adına və ya istənilən şəxsin adına keçirməyi, sənətləşdirməyi, sənətləşdirmə ilə əlaqədar bütün zəruri hərəkətləri etməyi, bununla əlaqədar müqavilə imzalamağı, əvəzimə imza etməyi, ərizə verməyi, arayışlar və sənətlər toplamağı, təqdim etməyi, hüquq mühafizə orqanlarında, qeyri-dövlət orqanlarında nümayəndəm olmağı, adıma gəlmiş yükləri qəbul etməyi, yük göndərməyi, vergi ödəyicisi kimi, ədəbi ödəyicisi kimi qeydiyyata durmağı, vergi ödəməyi, mənə məxsus vöründən istifadə etməyi, sənətləşdirmə işlərini aparmağı, sənətləri və hesabatları təqdim edib hazır sənətləri götürməyi, vöyün,
kod veya PIN kodunu, PIN konvertini almalı, mənə məxsus bölümdən istifadə etməyi, sənədləşdirməyi, kassa aparatını və post terminallarını almalı, qeydiyyata salmalı və qeydiyyatdan çıxarmalı, sonra imza etməyi, istənilən dövlət və özəl banklarda təmsil etməyi, istənilən dövlət və özəl banklarda adından ödənişləri etməyi, istənilən dövlət və özəl banklarda adıma hesab açmağı və bağlamağı, bank hesabları üzərində sərəncam verməyi, bankda olan hesablar üzərində bütün bank əməliyyatlarını, yəni mədaxil, məxaric, köçürmə aparmağı, hesablardan çıxarış almağı, bank imza və möhür nümunələri vərəqəsini təsdiq etməyi, imza etməyi, sənədləri qəbul etməyi, imza etməyi, o cümlədən Azərbaycan Respublikasında fəaliyyət göstərən bütün banklarda və onların filiallarında nümayəndəm olmağı, bütün bank əməliyyatlarını aparmağı, adıma hesablaşma və valyuta hesabı açmağı, mənə məxsus hesabdan istifadə etməyi, həmin hesabların üzərində sərəncam verməyi, həmin hesablardan istədiyi məbləğdə pul çıxartmağı, həmin hesablara pul qoymağı, digər hesablara pul köçürməyi, hesabları bağlamağı, bank kartını və çek kitabçasını almağı, buna dair imza eləməyi, mənə çatası məbləği almağı, aldığına dair imza etməyi və ödənişləri ödəməyi, mədaxil, məxaric əməliyyatlarını yerinə yetirməyi, çıxarışlar almağı, bank müqavilələri bağlamağı, müqaviləni ləğv etməyi, buna dair imza etməyi, vəyini bağlamağı, hamısı vergüllə gedir, ha dostlar, hamısı vergülləndir. Bir hələ nöqtə qoyulmuyub bayaqdan sadaladıqlarından. Nöqtə yoxdur burada. Sənədləşdirmə işlərini aparmağı, vəyini bağlamağı, xidmət və rüsum haqları ödəməyi və tapşırıqların yerinə yetirilməsi, Azərbaycan Respublikasının bütün ərazilərində yerləşən bütün idarə və təşkilatlarda məni təmsil etməyi, Azərseldə və digər dövlət, qeyri-dövlət orqanlarında istənilən suğorta şirkətində nümayəndəm olmağı, sənədləşdirmə işlərini aparmağı, nömrənin təkrarını almağı, sənədləri, hesabatları təhvil verib qəbul etməyi, adıma sərəncam götürməyi, texniki şəhadətnaməni götürməyi, bununla əlaqədar zəruri hərəkətləri etməyi, kodları təqdim edib götürməyi, plastik kartları qəbul etməyi, sənədləri kodları adı altında keçirtməyi, sayğacları laboratoriyadan keçirtməyi. Dostlar, bu mənim diqqətimi çəkən məsələlərdən də biridir. Sayğacları laboratoriyadan keçirtmək. Bu da elə-belə məsələ deyil. Yəni, hüquq mühafizə orqanları bu məsələlərə çox ciddi yanaşmalıdır. MMC-nin fəaliyyəti ilə əlaqədar mənim adımdan Azərbaycan Respublikası Vergilər Nazirliyinin Asan Sertifikat Xidməti Mərkəzində bundan sonra Asan Sertifikat Xidməti Mərkəzi elektron imza üçün sertifikat əldə etmək məqsədi ilə və ya sertifikatın statusunun dəyişdirilməsi məqsədi ilə sertifikatın ləğv edilməsi, sertifikatın qüvvəsinin dayandırılması və bərpa edilməsi, təmsil etməyi, adımdan ərizə verməyi, bank imza və möhür nümunələrinə imza etməyi, möhür və ştamp almağı, istənilən növ qərar qəbul etməyi, imza etməyi, bütün lazımi sənədləri və elektron imza vasitələrini deməli, asan xidmətə təqdim etməyi, ona təqdim edilən sənədləri qəbul etməyi, həmin sənədləri aldığına dair imza etməyi və elektron imza üçün sertifikatın əldə edilməsi üçün digər hərəkətləri yerinə yetirməyi, MMC-nin adından istənilən növ əqd qəbul etməyi, MMC-nin adına daşınar və daşınmaz əmlaklar almağı, arxiv çıxarışı almağı, bu tapşırığın yerinə yetirilməsi ilə əlaqədar ərizə verməyi, imza etməyi və digər hərəkətləri etibar edirəm. Təsdiq edilməsi anına, çox önəmli məqamlardan biri də axırıncı cümlədədir, təsdiq edilməsi anına və ondan sonra əldə edilmiş əmlaklara, hüquqlara və əməliyyatlara, hamısına deməli, nəzarət eləməyi o adama, yəni Məmməd, o nədir onun adı? Musayev. Musayev Süleyman elə oldu. Bəli. Hə. Musayev Süleymanı həvalə edirəm. Təsəvvür eləyin ki, aparırlar notariusa, mən
Az qala 20 dəqiqədir bunu oxuyuram. Dostlar, təsəvvür edin ki, dal və rəxs olur, balaca-balaca yazıqa 8-li şerifinə ki, yerləşdirə bilsinlər bir vərəqin içərisinə. Təsəvvür edin ki, Vüsalın adından belə bir etibarnamə alıblar. Bu etibarnamə çox maraqlıdır mənim üçün. Niyə bu etibarnamə konkret olaraq müəyyən olunmuş sahələri yox, bütün sahələri əhatə edir. Bütün sahələri. Banklardan tutmuş, Azrasel mobil operatorlardan tutmuş, idarə və təşkilatlardan tutmuş, nazirliklərdən tutmuş, Dövlət Sosial Müdafiə Fondu, Fövqəlavə Hallar Nazirliyi, Gömrük Komitəsi, Əmlak Məsələləri. Fikrim çatır dostlar. Bu çetə hansı işlə? Məzahir Süleym Qəhrəmanov yazır ki, Hacı Məhmədov özünə belə səlahiyyət götürməmişdi. Bəli, bu çox ciddi məsələdir. Çünki bayaq qeyd elədim kimi, əgər bir Vüsal Məhmədovun adına 7 milyona yaxın vergi borcu yaranırsa və bugün vergi orqanları buna göz yumursa, həbs qoymursa, eləcə də digər qurumlar. Çünki vergini niyə mən bunun adını tez-tez seçirəm? Çünki borc vergiyə yaranıbdır. Verginin özünün istintaq idarəsi var və yaxud da vergi əgər istintaq idarəsi bunu iş aparmırsa, cinayət varsa onu verməlidir polisə, polis aparmalıdır, yaxud da verməlidir prokurorluğa. Və yaxud da dövlətin təhlükəsizliyi ilə bağlı problem varsa verməlidir dövlət təhlükəsizlik xidmətinə. Amma maraqlı məqam orasındadır ki, bugünə qədər hamı susub. Tək Vüsalın adına 7 milyona yaxın vergi borcu yaranır. Amma 300-400 manat yaranan, vergi borcu yaranan şirkətləri dərhal ayırdı. Nə qazın gəlsirlər. Necə olub ki, Vüsal Məmmədovun adına yığılan 7 milyon verginin hesabını vergilər nazirliyi heç kəsən soruşmuyor. Necə olub ki, bu adamlar narkotiklə tutulur. 3 aydan sonra buraxılır. Bu da bir məsələdir. Necə olur, vergi orqanları bu adamın izinə düşmür. Əgər bu adam həqiqətən də ora düşən bu dələduzlar, bu saxtakarlar ki, cəmaatı aldadıb tərliyə salıblar. Əgər bunlar düşüb həbsxanadan 3 aydan sonra çıxacaqlarsa, vergi orqanları niyə bunun izinə düşmüyüb? Necə olur ki, mən Vüqar Topuqoğlu olaraq bir dənə bunu oxumaqla və yaxud da bircə dəfə söhbət eləməklə hər şeyi çözdüm. Çox asan məsələdir. Çünki burada çözülməli, axtarmalı, araşdırmalı bir şey də yoxdur. Görünən dağa bələdçi lazım deyək ki, görünən dağ dağdır, qardaş. Buna nə bələdçi neynirsən ki sən? Mən bayaq iqtisadçılarla danışdım. İqtisadçılar mənə dedilər ki, Vüqar bəy, verginin burdan rolu yoxdur. Amma mən razı deyiləm bu məsələ ilə. Olub-olmadığını hüquq-mühafizə orqanlarının araşdırmasından sonra biləcəyik. Biz indi bu verilişi bu yayımdan sonra bir də Allah qorusa rəsmi qaydada qəzet və saat vasitəsilə hüquq-mühafizə orqanlarına rəsmi müraciət eləyəcəyik. Sətənin həbs olunması ilə bağlı. Ərəstun Məmişov yazır ki, Vüqar bəy, mən əgər vergini verməsəm, vergilər qapımı kəsər. Mən söhbət ondan gedir ki, Ərəstun bəy, söhbət ondan gedir ki, vergisini acizana yubadan bir təşkilatı dərhal təhlillər. Çünki niyə dövlətin bugünlərin pula ehtiyacı var? Ümumiyyətlə, vergi orqanları elədir ki, nəinki bizim dövlətimiz, bütün dövlətlərdə elədir. Vergini yubanan kimi çökül adamın xitayına qardaş, dövlətin vergisini ver. Niyə vermirsən? Amma bugünlərin, baxırıq, 15 adamdan söhbət gedir və hərəsinin adına 3 milyon, 5 milyon, 7 milyon əgər vergi borcu yaranırsa və onlar da bu borcu həbsxanaya düşüb çıxmaqla silə bilirlərsə, deməli burada hamının əli var. Bir məna alır. Hamının əli var burada. Hər kəsən öz payını alır. Artıq qusma vaxtıdır. Bu setənin qusma vaxtıdır. İndi baxaq görə, bunları qusturacaqlarmı? Yoxsa hər kəs susacaq? Bu çox maraqlıdır. Gerçəkdən maraqlıdır. Mən bir daha hüquq mühafizə orqanlarına səslənirəm. Əgər bundan sonra Vüsal Məmmədov
narkotikle, adam vurmağla, nə bilim maşına təpi atmağla, nə bilim nə iləsə, bir şeylənsə həbs eləyəcəklərsə, hər kəs bunu bilsin. Bu artıq o çetənin qüdrət sahibi olduğu anlamına gələcəkdir. Yəni o çetə elə bir qüdrət sahibidir ki, ölkənin hüquq mühafizə orqanlarının ona gücü çatmır. Onlara gücü çatmır. Vüsal Məmmədov o bizim studiyadadır. Belə oturub burada. Hər şeydə açıq danışır. Necə? Təliyə düşdüyünü çox açıq şəkildə, açıq və net şəkildə danışır. İndi görək. Hüquq mühafizə orqanları hansı tədbiri görəcək? Mən Allahın izni ilə bu məsələ ilə bağlı mütəmadi məlumat verəcəm. Əldə etdiyim məlumatların hamısını sizin diqqətinizə çatdıracağım. Baxaq görək hələ. Onlar mı güclüdür, dövlət mi güclüdür? Onlar güclü olsa bu deməkdir ki, dövləti onlar idarə edir. Əgər dövriyyəsi milyardlarla hesablanan bir şirkət sahibi varsa ortalıqda, bir gizli bir qüdrət sahibi, bir gizli güc sahibi varsa ortalıqda, deməli, dövləti idarə edən elə onlardırlar. İnşallah ki, biz bu məsələni hamılıqla çözəcəyik. Dostlar, sizlə sağollaşıram. Sabah Allah qoysa, Üzeyir Cəfərovla saat 4-də sizin görüşünüzə gələcəyəm. Dostlar, təbliğa yazır ki, 100% dövlət təhlükədədir. Bəli, çox absurd məsələdir. Hüquq mühafizə orqanlarının gücü çatmır. Belə şeylər var. Gecənə xan, elə güclər var ki, nəinki hüquq mühafizə orqanlarının dövlətin də gücü çatmış. Məsələn, Nəcməddin Sadıqov. Dövlətin gücü çata bilir mi? Çata bilmir. Niyə? Arxasında güc var. O güc ki, bizim dövlətdən gücdür. Amma belə şeylər var. Təbbi aynalı, bu işlərin arxasında Şəkilli Qodun 4 akullalardır. Vüqar bəy, hamısı doğrudur. Görək, kimi günahlandırılacaqlar? Vüsalı İraq olsun sizi, ya günahkarları. Təbbi aynalı, o da ola bilər. Mənə də günahlandıra bilərlər. Mən də yolda getdiyim yerdə kimisə maşınına vura bilərəm, kimsə mənim maşınıma vura bilər, kimsə mənə hücum eləyə bilər. Mənim maşından silah da çıxa bilər. Hə, məni narkotiklə, içki ilə tutanmazlar. Çünki nə içənəm, nə çəkənəm, mən namaz əhliyəm. Başqa işlərini tuta bilməzdim mən. Rüşvətlə tutanmazlar, çünki almıram. Amma bəli, bu şeylərindən tuta bilərlər. Əgər bu çetə güclüdürsə, nəyin ki məni? Mənim kimi nə qədər desə, azda məhbatın olan hamısını tutura bilərlər. Hüquq mühafizə orqanlarının gücü yetmirsə. İndi baxaq, yoxlayaq. Görək, yetir ya yetmir. Sağ olun dostlar. Sağlıqla qalın. Allaha əmanət olun. Sabah 16:00-da görüşmək ümidi ilə. Hər kəsə Allah qoysun.